Köklərinin cəmi mənfi 3-ə, hasili isə 1-ə bərabər olan kvadrat tənliyi köklərinin kvadratları cəmini tapın. Verilənləri qeyd edək. x1 üstəgəl x2 bərabərdir mənfi 3, x1 vur x2 bərabərdir 1. Hasili 1-ə bərabər olduğu üçün bu ədədlər qarşılıqlı tərs ədədlərdir. Yəni, birini yerinə x, digərini yerinə 1 böl x qeyd edə bilərik. Və tənliyin köklərinin kvadratları cəmini bizdən istəyir. Yəni, x kvadratı üstə gəlilsin 1 böl x-in kvadratı. Bu ifadəni yazmaq üçün biz x ilə 1 böl x-in ümumi kvadratından 2 vurulsun, x vurulsun 1 böl x-i çıxa bilərik. Bu da ixtisar gedir 2 qalır. Deməli, x ilə 1 böl x-in cəmi mənfi 3-dür göründüyü kimi. Mənfi 3-ün kvadratı çıxılsın 2. Cavab eləyəcək 9 çıxılsın 2 bərabərdir 7. Deməli, doğru cavabımız 7 olur.